Zaqatalanın kənd təsərrüfatı üçün ənənəvi sahələrindən olan fındıqçılığın, həmçinin gərzəkli meyvəçiliyin daha geniş təbliğ edilməsi məqsədilə sentyabrın 28-dən 30-nədək rayonda ikinci beynəlxalq fındıq, qoz və şabald festivalı keçirilir. Qonaqlar əvvəlcə Zaqatala bölgə təcrübə stansiyasının Pərzivan ərazisində fındıq bağına və Qaraca fındıq MMC-nin fındıq emalı zavoduna baxış keçirib. Mərasimdə Zaqatala rayon icra hakimiyyətinin başçısı Mübariz Əhmədzadə çıxış edərək, Prezident İlham Əliyevin rəhbərliyi ilə son illər Respublikamızda sosial-iqtisadi sahədə qazanılan uğurlar barədə danışıb. Kənd Təsərrüfatı Naziri İnam Kərimov çıxış edərək, aqrar sahənin, o cümlədən kənd təsərrüfatının ənənəvi sahələrinin inkişafı üçün dövlət tərəfindən sistemli tədbirlərin həyata keçirildiyini bildirib. Sonra festival iştirakçıları fındıq, qoz və şabalıddan hazırlanmış əl işləri, rəsm və tətbiqi sənət nümunələrindən ibarət sərgiyə baxıb, fındıq emalı və ixracı ilə məşğul olan müəssisələrin istehsal etdiyi məhsullarla tanış olublar. Meydanda təşkil olunan yarmarkada fındıq, qoz və şabalıddan müxtəlif növləri nümayiş etdirilib. Festivalın ikinci günü sentyabrın 29-unda Heydər Əliyev mərkəzində fındıq və digər gərzəkli bitkilərinin istehsalı, bu sahənin inkişafının perspektivi tiblərinə həsr olunan simpozium keçiriləcək. Sonuncu, üçüncü gün isə gərzəkli meyvələrin satış yarmarkası təşkil olunacaq. Xanım Nağıyeva, Mustafa Dadaşov, Nail Babayev, Azərtac, Zaqatala.